Mən aydına qoşulmamışam, bu bir. Sol cəhbiyə qoşulan atasına lənət, bu iki. Maddi yardım məsələsində mən sizinlə məsləhətləşmişəm. O ki qaldı ev məsələsinə. Aa, bax ev məsələsi. O nədir, qocanı öyrədib göndərmişsən mənim üstümə? Gecə gündüz kabinetimdən əl çəkmir. Musa məndən xahiş eləmişdi. Musa kimdir? Sizin oğlunuz. Dedi ki, bu yaxınlarda qohum olacaq. Mən atama deyərəm. Necə? Musa öz başınadır bəkə. Musa!